İqtisadi müstəqilliyin təməl daşı olan siyasi müstəqillik Azərbaycana beynəlxalq müstəvidə bərabər hüquqlu əməkdaşlıq imkanlarını möhkəmlətməyə, iqtisadiyyatı şaxələndirməyə şərait yaradır. Neft sektorundan gələn gəlirlərin qeyri-neft sektoruna transferi sosial sahənin inkişafına müsbət təsirlərini göstərir. Əlavə iş yerlərinin yaradılması, dayanıqlı makroiqtisadi tədbirlərin görülməsi sosial inkişafa yönələn addımlardandır. Prezident İlham Əliyevin bu ilin 6 ayın yekunlarına həsr olan müşavirənin nəticələri barədə danışan Prezidentin köməkçisi Şahmar Mövsümov geosiyasi proseslər fonunda qlobal iqtisadi tənəzzülə, beynəlxalq maliyyə təşkilatlarının resesiya haqqında proqnozlarına, Azərbaycanın gördüyü hazırlıq tədbirlərinə toxundu. Milli iqtisadiyyatı inkişafına xidmət edən makroiqtisadi sabitlik, anti-inflasiya tədbirləri ciddi şəkildə nəzarətdədir. Azərbaycanın iqtisadiyyatı qlobal iqtisadiyyata inteqrasiya olunubdur və bu bilavasitə həm Azərbaycanın xarici ticarətindən, həm də investisiya fəaliyyəti ilə əlaqələndirilir. İlk 6 ayda göstəricilərimiz səsləndirildi, iqtisadiyyatımız artır, xüsusilə qeyri-neft sektoru artır və bu da bizim üçün ən sevindirici haldır. Dövlət hərbiçilərin sosial müdafiəsini diqqətdə saxlayır. Müharibədən sonra şəhid ailələrinə və müharibə əlillərinə mənzillərin verilməsi prosesinə başlanılıb. Ötən il 3000 mənzil və fərdi ev, bu il 1500 mənzil və ev verilir. Bütövlükdə 1-ci və 2-ci Qarabağ müharibələrinin şəhid ailələrinə və müharibə əlillərinə 12500 mənzil verilib. Bakı şəhərində bu məsələ cari il ərzində tam həllini tapacaq ki, bu da Azərbaycanın dünyaya təqdim etdiyi sosial qayğının ideal modelidir. Bu bizim mənəvi borcumuzdur və biz bunu etməliyik və etməkdə də davam edəcəyik. Dövlət tərəfindən, hökumət tərəfindən çox sayılı tədbirlər aparılır. Təəssüf ki, hərdən həm müəyyən dövlət məmurları tərəfindən ola bilər, hansısa çatışmazlıqlar olur. Amma eyni zamanda da bir sıra sui istifadələr də mövcuddur. Elə hadisələr olur ki, təbii ki, onlar faciəvi hadisələrdir. Amma eyni zamanda həmin faciələrdən sui istifadə edən insanlar da vardır, təəssüf ki. Prezidentin müşavirədəki tapşırıqlarında daha bir vacib məsələ dövlət özəl sektor tərəfdaşlığı ilə bağlıdır ki, bu sahənin inkişafına investisiyaların cəlbi prioritet hesab olunur. Bunun üçün xüsusi olaraq dövlət tərəfindən böyük sayda həm təşviq edici tədbirlər görülür, həm ümumiyyətlə biznes mühitinin yaxşılaşdırılması üzrə tədbirlər görülür. İnvestisiyaların cəlb edilməsində dövlət özəl tərəfdaşlığı haqqında bu günləri xüsusi bir qanunvericilik təşəbbüsü var və həmin qanunun hazırlanması hal-hazırda başa çatır. Prezidentin köməkçisi qlobal böhran fonunda dünyada nəqliyyat layihələrinin əhəmiyyətinin artdığı məsələsinə toxundu. İndiki iqtisadi mənzərədə Zəngəzur dəhlizinin perspektivləri daha çox artır. Dəhlizin nə qədər önəmli olmağına nəzər yetirmək üçün siz hal-hazırda Azərbaycan üzərindən keçən marşrutlara nəzər yetirsək, görəcəyik ki, bu günləri Azərbaycan, Gürcüstan və Türkiyə istiqamətində demək olar ki, bu 6 ay ərzində yüklərin həcmində təxminən 2 dəfəyə qədər artım var. Və bu da bu koridorun, bu dəhlizin nə qədər önəmli olduğunu göstərir. Amma təəssüflər olsun ki, dünyanın nəqliyyat kommunikasiya əlaqələrinin genişləndirilməsinə ciddi ehtiyacın hiss edildiyi bir dönəmdə Ermənistan Zəngəzur dəhlizini sabotaj edir. Bu baxımdan dəhlizin qlobal əhəmiyyətini nəzərə alaraq, regional və beynəlxalq aktorların İrəvana təzyiqlərinin artırılması qaçılmaz zərurətə çevrilir. Əks halda Prezident İlham Əliyevin ötən günkü müşavirədəki xəbərdarlığı qarşı tərəf üçün son şans olacaq. Biz bunu görürük, təsbit edirik, xəbərdarlıq edirik, hərə də öz, necə deyərlər, payını alsın. Jalə Əsgərova, Oqtay Qasımov, xəbərlər.